Xırdalan şəhərinin mərkəzində Kristal Abşeron bir yaşayış kompleksinin tam giriş hissəsində qanuni 2 otaqdan ibarət, kupçalı, əla təmirli, şəxsi istifadə üçün təmir olunmuş. Yəni kristalın təmiri deyil. Gördüyünüz kimi şəxsi istifadə üçün təmir olunmuş gözəl bir mənzil təqdim edirəm sizlərə. Təqdimata başladıq qonaq otağından, amma əslində proyekt üzrə bura yataq otağıdır, dəyərli izləyicilər. Soldan birinci qapı mətbəx, bura isə qonaq otağıdır. Ev sahibi sadəcə proyektdə dəyişiklik edib, əsas giriş qapısını görürsünüz. Proyektdə dəyişiklik edib, yataq otağını qonaq otağı kimi şəklində istifadə edir. Görürsünüz, belə bir gözəl, səliqəli, əla şəkildə şəxsi istifadə üçün təmir edib sahibi. Kupçalıdır, kupça hazır əldədir. Qanuni 2 otaqdan ibarətdir. 56 kvadrat metrdir. Davam edirik digər hissələrlə. Bu hissədə yerləşir mənzilimizin mətbəx hissəsi, görürsünüz. Gözəl geniş mətbəxə malikdir mənzilimiz. Yəni rahatlıqla stol stul qoyub oturursunuz. Mətbəxdən eyvana çıxışdır. Baxın, bu şəkildə eyvanımızdır. Xırdalan şəhərinin mərkəzində Kristal Abşeron bir yaşayış kompleksində. Bina 7 mərtəbədən ibarətdir. Mənzilimiz yerləşir. Bina 8 mərtəbədən ibarətdir. Mənzilimiz yerləşir 7-ci mərtəbədə. Üzərində texniki mərtəbə var, yəni yaşayış deyir, texniki mərtəbədir. Mənzilin tavanı betondur. Mənzildə qalacaq mətbəx mebeli və digər əşyalardan da qalan olacaq. Onları inşallah real alıcı ilə mənzil sahibi söhbət edəcək. Burada isə yerləşir sanuzelimiz. Bu şəkildə sanuzelimizdir. Ətraflı məlumat almaq üçün 050 521 41 88 nömrəsi ilə əlaqə saxlayırsınız. Tam dolğun məlumat alırsınız. İndi isə sizə təqdim edirəm sonda sonuncu otağımızı. Gəlin keçək sonuncu otaqla tanış olaq. Burada isə yerləşir mənzilimizin ikinci otağı. Görürsünüz. Bu otaq ölçüsü qeyd etdiyim kimi, yəni bu otaq digər otaqdan böyükdür. Sadəcə ev sahibi buranı yataq otağı kimi istifadə edir. Əlaqə nömrəmi qeyd etdim. Kimin üçün maraqlı olsa buyurub əlaqə saxlaya bilər. Açıqlama bölməsində mənzilimizin qiyməti qeyd olunacaq. Bir daha sizlər üçün qeyd edim, Xırdalan şəhərinin mərkəzində Kristal Abşeron 1 yaşayış kompleksinin tam girişində yerləşir mənzilimiz. Ətraflı məlumat almaq üçün YouTube kanalımıza abunə olursunuz. Bizi Instagram və TikTokdan izləyirsiniz. Sizin də satışda əmlakçılarınız varsa, buyurub bizimlə əlaqə saxlayırsınız.